hakkında da hakkın, adaletin, beraberliğin bərqərar olmasını istedik. İqtisadi ve siyasi azadlıkların bərqərar olmasını istedik ki, insanımız, vatandaşımız rahat nefes alabilsin, rahat yaşayabilsin, özünü ifade edebilsin, ailesine yaxşı bakabilsin, övladlarına yaxşı təhsil verebilsin. Bu olmalıdır. Bu atılan adımlar ise yarımçıq adımlardır. Sadəcə yenə deyirəm, heç nədən seç olmasa bunu edirlərsə yenə də görək də nə olacaq. Maraqlıdır ki, bu hadisələr başlayanda ilk növbədə biz bilirik də 400 min əhali deyirdilər rəsmi olaraq. Onun artıq deyil 70 mini hal-hazırda Naxçıvanda yaşayır. Qalanları Türkiyədə, hətta İranda, Rusiyada harda gəldi. Çalışırlar, işləyirlər və ailələrini dolandırmağa çalışırlar. Çünki Naxçıvanda elə bir şərait yoxdur. Bu biabırçılıqdır. Bu biabırçılıqdır. Yəni, özü də ki, həm yəni, Azərbaycanın bütövlükdə də 10 milyonluq əhalisinin arası 2-3 milyonu xaricdə çalışmaqla yaşayırlar, özlərini saxlayırlar, ailələrini saxlayırlar. Amma burada o insanların şəxsi həyatı, şəxsi faciəsi ilə yanaşı bir də təhlükəsizlik mövzuları var. Axı, Naxçıvan Azərbaycan üçün strateji cəhətdə önəmli bir məkandır. Yəni, onun məkanı boşaldırsansa, bunu sabahın fikirləşmirsən ki, burada nə ola bilər? Bütövlükdə Naxçıvan, bütövlükdə bir sərhəd zonasıdır. Bütövlükdə. Necə ki, Azərbaycan ilə Ermənistanın bir sərhədlərini strateji məntəqələr kimi görürük, orada müəyyən ön tədbirlər görülməsini deyirik, tələb edirik, istəyirik. Naxçıvan bütövlükdə bir sərhəd zonasıdır. Ora bütövlükdə bir təhlükəsizlik məsələsindən bağlı bir ərazidir. Oranın boşalması, insanların oranı tərk etməyə məcbur olması Naxçıvan üçün və bütövlükdə Azərbaycan üçün böyük təhlükədir. Məsələ həll olunmalıdır. Və çox maraqlıdır ki, məsələn, mən elə gözləyirdim ki, həqiqətən də deyirlər ki, məsələn, gömrükdə bir çox məsələlər yüngülləşdirilibdir. Düzdür, Naxçıvan cəmaatı danışanda deyirdilər ki, bu müvəqqətidir, biz hiss eləyirik. Ona görə də bacardıqları qədər yenə də əsasən ərzaq məhsulları daşıyırlar Naxçıvana. Çox maraqlıdır ki, nə üçün özündə yoxdur ərzaq məhsulları. Görünür, monopoliyada çox bahaçılıqdır. Qiymətlər bahaçılıqdır. Həm İrandan, həm Türkiyədən qat-qat bahadır hər şey. Və quru sərhədlər bağlanandan sonra vəziyyət çox ağırlaşıb. Sözünüzü, mən gözləyirdim ki, bu qədər həbsdən sonra, bu qədər o necə deyilər struktur dəyişikliyindən sonra göz görəsi bu günlərdə nəsə bir görünən bir şey əməl görünəcək, yəni nəticəsi olacaq. Və bunlar oxuyanda ki, bəs Naxçıvanda bir çox qadağalar qaldırıldı. Sözünüzü sevindim ki, görəsən hansı qadağalardır qaldırılan. Və baxıram ki, şüşələrdə, deməli, avtomobillərin şüşələrində qara plyonkaların yığışdırılması. Səbəb bu nə demək? Tamamilə haqlısınız. Yəni, ona görə mən dedim ki, xırdapara işlərdir, köklü məsələlər həll olunmur. Və bu saatı Naxçıvan ətrafında söz-söhbət, danışıq daha çoxdur. Nəinki real dəyişikliklər. Allah'a şükür, bütün televiziya kanalları, əksər saytlar bu barədə danışırlar, yazırlar, söhbətlər edirlər. Təbii, önəmli mövzudur və danışmalıyıq deməliyik. Amma o işlər ki, görülməlidir orada, o işlər təəssüf ki, çox yarımçıq, qismən və çox həddindən artıq ehtiyat şəkildə görülür. Görünür ki, hələ biz uzun müddət nəyəsə gözləməli olacaq. Yəni, əgər gözləmək, köklü dəyişiklik olmasa... Gözləmək yox, hər bir insan və bütövlükdə cəmiyyət öz iradəsini ortaya qoymalıdır ki, gözləməli olmayaq. Aydındır. Səbəb, vaxtımıza da var. Mən istəyərdim yenidən bu Ukrayna ilə bağlı mövzumuza qayıdaq. Ümumiyyətlə, NATO məsələsi nə yerdədir Ukraynanın NATO-ya qəbul olunmaması? Çünki Zelenskinin, deməli, Ukrayna mətbuatında çox çıxışları var ki, biz artıq yaxındayıq, biz beləyik. Ümumiyyətlə, bu NATO məsələsi Ukrayna üçün, bütün dünya üçün nə deməkdir ki? Yəni, Ukrayna NATO-ya qəbul olunduqdan sonra Rusiya geri mi çəkiləcək? Yəni, qarşısında NATO-nu görəcək, onunla mübarizə apara bilməyəcəyini düşünərək geri mi çəkiləcək? Yoxsa bu sadəcə bir formal bir, necə deyərlər, qəbul olacaq Ukraynanın NATO-ya? NATO dünyanın ən güclü hərbi ittifaqıdır və bunu hər kəs də bilir, Rusiya da bilir. Təsadüfə deyil ki, bütün bu müddətdə Rusiya NATO ölkələrinə qarşı heç zaman birbaşa hər hansı bir hərbi əməliyyat keçirməyib. Müəyyən provokasiyalar eləsələr də, sərhəd boyu uçuşlar vs. təşkil eləsələr də, dənizdə sərhəd boyu gəmilər bəzən sərhəddi postada heç zaman ciddi bir
hücum haqqında düşünməyiblər NATO-ya, ən azı etməyiblər. Çünki qüvvələr nisbətini hətta Putin rejimi də başa düşür ki, yerlə göylər fərq var NATO-nun hərbi imkanları ilə Rusiyanın hərbi imkanları arasında. Ukrayna məsələsinə gəldikdə isə Ukrayna Rusiyanın cinayətkar mövqeyinə görə NATO-ya getcən daha çox can atırdı. Yəni 1994-cü ildə o Budapeşt memorandumu imzalananda Ukrayna öz torpağındakı nüvə silahından imtina elədi. Əvəzində Rusiyadan, Amerika Birləşmiş Ştatlarından və İngiltərədən təminat aldı ki, Ukraynanın suverenliyi və ərazi bütövlüyü, müstəqilliyi qorunacaq. Və o halda da Ukrayna NATO haqqında düşünmürdü. Ancaq Rusiya Ukraynaya təcavüz etməyə başlayanda, Kırımı ilhaq eləyəndə, Donbası işğal eləyəndə və digər hərbi əməliyyatlar keçməyə başlayanda Ukrayna qarşı, təbii ki, Ukraynada NATO-ya üzv olmaq həvəsi, istəyi gücləndi. Yəni, siz onu da izlədiniz ki, əgər Rusiyanın bu davranışlarına qədər Ukraynada ciddi fikir ayrılığı var idi xalqın içində ki, Qərblə əməkdaşlıq yoxsa Rusiya ilə əməkdaşlıq, Rusiyanın bu cinayətkar addımlarından sonra Ukrayna xalqı bütünləşməyə başladı. Əhalinin əksəriyyəti Qərbə meyilli, Ukrayna, NATO-ya meyilli bir cəmiyyətə çevrilməyə başladı. Və mən hələ 2013-cü ildəki hadisələri də yada salmaq istəyirəm ki, 2013-cü ildə Ukrayna NATO haqqında danışmırdı. Avropa İttifaqına yaxınlaşmaq, Avropa İttifaqı ilə assosiativ sadiş imzalamağa hazırlaşırdı. Həmin dövrdə o zamanki prezident Yanukoviç bundan imtina etdikdən sonra Ukrayna xalqı maydana axışdı və öz iradəsini ortaya qoydu ki, biz Avropaya inteqrasiya tərəfdarıyıq. Rusiyanın da Ukraynaya qarşı cinayətləri həmin gündən artmağa başladı və cinayətlər artdıqca, düşmənçilik artdıqca Ukraynanın da NATO-ya üzv olmaq istəyi gücləndi. İndiki mərhələdə müharibə başlayan gündən bugünə qədər ötən dövrü qiymətləndirsək, yəni NATO-nun əsasnaməsində şərt var ki, başqa dövlətlə müharibə şəraitində olan, başqa dövlətlə konflikt şəraitində olan, ərazi bütövlüyü ilə bağlı problemi olan ölkələr NATO-ya üz qəbul edilmir. Yəni, çünki NATO istəmir ki, problemli ölkəni öz sıralarına qəbul edib, o problemi öz probleminə çevirsin. Ancaq burada da paradoksal ciddiyyətli bir vəziyyət yaranır. NATO-nun əsasnaməsində bu müddəanın olduğunu Moskva da bilir, Rusiya da bilir. Ona görə də biraz müstəqil olmaq istəyən, biraz Avropa ilə Qərblə yaxınlaşmaq istəyən ölkələrə ərazi problemləri yaradır. Təsadüfə deyil ki, Rusiya ərazi problemini Azərbaycana yaradıb, Gürcüstana yaradıb, Ukraynaya yaradıb və Moldovaya yaradıb. Məhz bu 5 ölkə Avropa ilə yaxınlaşmaq, NATO ilə əməkdaşlıq və başqa mövzularda düşünürdülər ciddi şəkildə. Və odur ki, biz dəfələrlə NATO-ya da iradımızı bildirmişik ki, bu müddəa dəyişməlidir, hansısa bir şəkildə həllini tapmalıdır. Çünki siz bu məsələni belə qoyursunuz ki, problemi olan ölkəni biz qəbul edəmirik, Rusiya da o problemi yaradır, deyir, buyurun, bu da sizin probleminiz. Ona görə də bugün Ukraynanın NATO-ya qəbulu istiqamətində gerçək addımlar atılmır. Amma burada başqa bir maraqlı məqam var ki, Ukrayna NATO-nun üzvü deyil, Ukrayna NATO ilə xüsusi bir hüquqi cəhətdən yaxınlaşma əldə eləməyib. Ancaq buna baxmayaraq, bugün NATO Ukraynanı az qala öz üzvü kimi qoruyur. Elə NATO, onu sual vermək istəyir NATO, ki, əgər problemdən qaçırsa, nə üçün problemli bir ölkəyə dəstək verir? Ona da çatarıq. NATO Ukraynaya hər cür silah verir. Hər cür deyəndə ki, hər halda özünü müdafiə və torpaqların işğaldan azad eləmək üçün gərəkən bütün silahları verir. Qərb bütün böyük maliyyə dəstəyi verir, digər sahələrdə, Rusiya qarşı sanksiyalar və s. tam şəkildə kömək edirlər. Ancaq o dediyiniz mövzuda addım atmaq istəmirlər. Çünki NATO Ukraynanı öz sıralarına qəbul edəsə və yaxud Ukraynanın NATO-ya qəbul istiqamətində hansısa bir addım atsa, irəliyə doğru addım atılsa, faktiki olaraq NATO ilə Rusiya müharibə səviyyəsinə keçəcəklər. NATO isə Rusiya ilə müharibə eləmək istəmir. Və bu sadə bir həqiqəti bilməliyik və obyektiv qiymətləndirməliyik. İndiki mərhələdə
Görünür, bu belə də davam eləyəcək. NATO-nun Avropa İttifaqının qəbulu məsələsi əslində qalsa əsasən həll olunub, o istiqamətdə irəliləyiş olacaq. Yaxın illərdə növbəti addımlar atılacaq. Ancaq NATO ilə Ukraynanın üzvlük mövzusu yəqin ki, hələ bu müharibə bitənə qədər aydınlaşmayacaq. Bu şəkildə qalacaq. Səbəb, biz demək olar ki, yeni il ərəfəsindəyik. Yəni, biz bəlkə də bu ötən ili bir balaca proqnozunu verə bilərik. Rusiya bir təxminən